Əziz evin yolunu izləyiciləri, Ağşəhər, 137 kvadrat, 3 radno otaq, 4 studiyada etmək olar, 3 dənə şaxtası. Gedək göstərək. Bir də şaxtasıdır. Keçək digər otağa. Bu otaqda həmçinin sanitar qovşaq mövcuddur. Mənzildə ümumi 2 dənə sanitar qovşaq var. Biri yataq otağındadır, digəri isə koridordadır. Digər sanitar qovşaq. Keçək bir dənə bu otağı göstərək. Həmçinin buradan da eyvana çıxış var. Yəni göstərək. Gözəl panoraması var. Keçək digər otağa. Bu da evin qonaq otağıdır. Əziz evin yolu izləyicilər, 137 kvadrat, 3 otaq, 4 otaq studiya etmək mümkündür. Qiymət şərhdə qeyd edin. Və unutmayın ki, evin yolu xəyalınızdakı evə doğru aparan yol.